Ermənistan-Azərbaycan təmas xəttində atəşkəs son sutka ərzində 47 dəfə pozulub. Ötən gün Ermənistan ordusu daha bir itki verib. Təkcə yanvar ayında Ermənistan ordusu 20-dən çox hərbi qulluqçusunu itirib. Ermənistanın xüsusi təyinatlı dəstəsinin komandiri də daxil olmaqla çoxsaylı itkilər verən kəşfiyyat təxribat qrupu geri çəkilməyə məcbur edilib. Ermənistan tərəfi qoşunların təmas xəttində silahlı qüvvələrimizin bölmələrinin mövqelərinə hücuma keçməyə cəhd göstərib. Şəxsi heyətin sayıqlığı, düşmənin yaxınlaşmasının əvvəlcədən aşkar edilməsi, görülən qabaqlayıcı tədbirlər nəticəsində iki kəşfiyyat təxribat qrupunun qarşısı qətiyyətlə alınıb. Təxribat zamanı Ermənistan tərəfinin xüsusi təyinatlı dəstəsinin komandiri zabit Tigran Simonyan da daxil olmaqla bir neçə əskər məhv edilib. Düşmən tərəfdən xeyli sayda yaralı var. Müdafiə Nazirliyi bildirir ki, silahlı qüvvələrimizin bölmələri heç bir itki verməyib və cəbhə xəttində vəziyyətə tam nəzarət edir. Bugün Belarusun paytaxtı Minskdə Ukrayna münaqişəsinin həlli ilə bağlı Rusiya, Fransa, Almaniya və Ukrayna dövlət və hökumət başçılarının danışıqlar masası arxasında oturacağı gözlənilir. Ötən gün isə bununla bağlı hazırlıq görüşü baş tutub. Axşam saatlarında mətbuat üçün bağlı şəraitdə keçirilən görüşdə Ukraynanın keçmiş prezidenti Leonid Kuçma, Rusiyanın Ukraynadakı səfiri, ATƏT nümayəndəsi və qondarma Donetsk və Luqansk respublikalarının nümayəndələri iştirak edib. Vladimir Putin, Angela Merkel, François Hollande və Petro Poroshenko'nun iştirak edəcəyi Normandiya formatlı görüşün bugün günün ikinci yarısında keçiriləcəyi gözlənilir. Bu arada Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama ilə Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Obama telefon danışığı zamanı Rusiyanın Ukraynaya qarşı təcavüzü davam etdirməsinin ona baha başa gələcəyini bildirərək Vladimir Putinə xəbərdarlıq edib. Dünya iqtisadiyyatının ümumi mənzərəsi qeyri-müəyyən olsa da, böyük 20-li ölkələrinin maliyyə nazirləri qlobal iqtisadi inkişafın təmin olunması üçün stimul verici addımlar atacaqlarını vəd ediblər. Ötən gün Türkiyənin İstanbul şəhərində dünyanın ən güclü iqtisadiyyatına malik 20 ölkənin maliyyə nazirləri bir araya gəliblər. İclasda rəsmilər iqtisadi böhrana səbəb olan amillərin həlli yollarını, yeni iş yerlərinin açılması zərurətinə dair müzakirələr aparıblar. Türkiyənin başnazir müavini Əli Babacan qeyd edib ki, bəzi ölkələr böhranlı vəziyyətdən çıxa bilmək üçün elastik pul siyasəti yürütməlidir. Cənubi Koreyada havalimanı yaxınlığında ağır zəncirvari qəza baş verib. 100-ə yaxın avtomobilin toqquşması nəticəsində 2 nəfər ölüb, 42 nəfər xəsarət alıb. Yararsız hala düşmüş avtomobillərdən insanların çıxarılması davam etdiyindən yaralı sayının artacağı istisna edilmir. Zəncirvari qəzaya havanın dumanlı olması və yollarda buzlaşma göstərilir. Şuşa rayonunun Malıbəli və Quşçular kəndlərinin işğalından 23 il keçir. Erməni hərbi birləşmələri Xankəndi şəhərində dislokasiya olunmuş 366-cı alayın silah və texnikasının, habelə orada xidmət edən erməni və rus hərbçilərinin köməyi ilə fevralın 9-undan etibarən Malıbəyli və Quşçular kəndləri üzərinə hücuma keçir. 3 gün davam edən qeyri-bərabər döyüşdən sonra 1992-ci il fevralın 11-də hər iki kənd işğal edilib, kəndlər yandırılıb, yaşayış evləri, məktəblər, uşaq bağçaları, xəstəxanalar, məişət evləri, inzibati binalar, mədəniyyət abidələri, təsərrüfat obyektləri məhv edilib. İşğal nəticəsində 2 kəndin 30-ədək dinc sakini qətlə yetirilib, əsir götürülüb, yüzlərlə sakin yaralanıb. Qalan əhali qarlı şaxtalı havada bir neçə kilometr dağ yolunu və erməni postlarını çətinliklə keçərək Ağdam rayonuna gələ bilib.